İsmailada avtomobil aşıb 5 nəfər yaralanıb. İsmail rayonunda yol nəqliyyat hadisəsi baş verib. Azərtacın bölgə müxbiri xəbər verib ki, hadisə İsmailı Qəbələ avtomobil yolunun Qurbanəfəndi kəndi ərazisindən keçən hissəsində olub. Belə ki, Qəbələ rayon sakini Fəzail Bəşirovun idarə etdiyi 10MN810 dövlət nömrə nişanlı Mercedes markalı mini avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib. Avtomobil yoldan çıxaraq aşıb. Nəticədə sürücü Fəzail Bəşirov və sərnişinlər Qəbələ rayon sakinləri 1962-ci il təvəllüdlü Bəhramov Məzahir Yusif oğlu, 1966-cı il təvəllüdlü Quliyev Faiq Ənvər oğlu, 1961-ci il təvəllüdlü Quliyeva Tamam Yusif qızı və 1985-ci il təvəllüdlü Bəhramova Ülviyə Məzahir qızı müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar İsmailı rayon mərkəzi xəstəxanasına aparılıblar. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsinin İstintaq və Tədqiqat Şubəsi tərəfindən araşdırma aparılır.